özünüzü təqdim edin. Məhmədova Sona. Sona xanım, bəs necə oldu dünəndən sizi prokuraturanın qarşısına yığışmışsınız? Bundan sonra bildirirsiniz ki, sizi polis bölməsindən aparıblar. Bu proses necə oldu? Bizi qəbul elədilər, anlattılar başımızı mənə. Sonra tezdən mən qayıtdım içəri. İçəridən soruşum ki, bəs bunun nəticəsi nə olacaq? Onlar da dedi ki, gözlə önəyətdə. Sonra gözlədim, saat 7-nin yarısıydı. Gəldilər, danışdılar bir-birəliyilə. Polislər zəng elədi, içəridə oturan polis. Zəng elədi, maşınlar gəldi, qayın maşınlar, neçə dənə. Formasız adamlar idi hamısı. Patrol maşınları? Hə, yox, forma giyməmişlər, hə. Gəldi, hə, ikisi-üçü gəldi, cümdü mənə hədə qorxu gəlməyə. Sən yığıysın zamanı, bura neynirsən? Dedim, hərə özünə görə gəlib. Sonra tutdular məni qollarımla, mən getmək, düşdüm yola gedim metro tərəf, tutdular. Bir az getmişdim ki, prokuraturun aşağı. Qaçdılar, dalınca maşını orada saxladılar. Orada da tutdular, döyə-döyə saldılar içəri. 4-5 nəfər idilər. Sonra maşına oturan zaman işıq yanmıydı. Başıma yumruğu vurdu, başıma həmin adam. Sonra da bu qolunu belə göyərtdilər, hamısını buranı. Sonra burama da yumruq təbii vurdu belə. Ağzı üzrə, ən çox başıma vurmuşlar. Bölmədə elədir bu? Yox, maşın içində. Maşın içində. Sonra apardılar, çox fırladılar. Ey, dünyanın neçə saatdan sonra apardılar 9-cu bölməyə. Onun 9-cu bölmənin baş rəisi gəldi, dedi, salın onu içəri. Saldılar, mən orada bir qapı var onun içində, dəmir qapı. Orada oturdum, ondan neçə saatdan sonra çıxartdı, apardı. Adımı familiyəmi yazdı, hadisə necə olub danışdılar. Dedilər ki, sən bir də belə hərəkət eləsən, türməyə içəri salacaq da, dəmir qapıra arasın. Bir də qoşulma, sənə biz kömək eləməyəcəyik. Prokurorun qərarıdır bu. Prokurorun göstərişi ilə biz daha belə eləyirik. Yəni, bir də bura gəlməyin, bir də bura yığışmayın, sizi bir də tutacaq. Bəs, bir nəzər də alalımsınız? Hə, başımı çox vurur. Başımdan, pırnımdan, ağzımdan, qarına qədər qan gəlmədi. Axşam tək qadınlarla qalmışdım, yedə tək, heç kimim yoxdur, yalnızam. Saat 2-yə kimi həyətə oturmuşam, Astanovkada. Astanovkada oturmuşam. Astanovkada oturdum, sonra səhər 5-in yarısı idi, yenə də gəldim ora. Orada da tezdən gəldim, həmin polis məni qovdu. İçəridən adın yadından çıxdı, prokuratura oturanım. Səzrən dedi, zəng elədi, gördüm, yenə qaymaşın gəldi. Sonra getdim daxil işlərinə. Orada müraciət elədim, işə, sözə baxan olmadı. Mən Zeynət Dinova Lətifə Bağlı Sultan qızı. Mənə qarşı olan cinayətlərlə bağlı, evimi əmlakımı zorakılıqla, ruh xəstəxanaya aparıb satan cinayətkarlı, az yaşlı qızımı küçəyə atan cinayətkarlığın cinayət məsuliyyətlə cəlb olunması ilə bağlı şikayətə gəldim. Zakir Qəralov qəbul eləyəndən sonra 5 gün mənə müddət verdi ki, 5 gündə sizə qarşı olan cinayətkara cəza tədbiri görüləcək. Sizin eviniz qanun olduğuna görə özünüzə qaytarılacaq. Mən də həmin 5 günü tamamında cavabla bağlı oturmuşdum prokuraturanın qabağında. Aksiyanın davamını, əgər dediklərim tədbir görülməsə nəticəsi, aclıq aksiyasını davam etdirmək məqsədinə oturmuşdum ki, mənə qarşı törədilən cinayətkara tədbir görülməsə aksiyamı davam etdirəcəm. Davam etdirməkdə olarkən, axşam saat 5-6 radələrində, gözlənilmədən bir polis maşını, iki dənə də adi qrajlanski maşında, iki nəfər hündür boy, zırpı kişi bizə yaxınlaşdı. Mən biraz şübhə yarandı ki, görən bu kimdir. O mənə heç nə demədi daha doğrusu. Aşağı gedib bir neçə polislə əlaqə saxladı. Əlaqə saxlayıb yuxarı gələndə 9-cu bölmə ilə danışdı, bölmənin reisi Elsevər müəllimlə. Elsevər müəllim o danışandan sonra mənə yaxınlaşdı. Yaxınlaşıb dedi, Lətifə xanım, mən sizi çox gözəl tanıram, mən o gün sizə dedim ki, kömək eləyəcəm. Niyə oturmusam burada? Mən dedim, Elsevər müəllim, valla heç nə kömək eləmirsiniz. Siz 5 gün bundan qalar dedi ki, baş prokuror tədbir görəcək, daha mənə müraciətləməyə ehtiyac qalmayacaq. Niyə tədbir görmədi? Mən aksiyanı davam edirəm. Dedi ki, Lətifə xanım, özünü yorma, dur git 9-cu bölməyə, gəlirəm, şəxsən mən sənə özüm kömək eləyəcəm. Dedim, Elsevər müəllim, valla hamısı yalandı. Dedi, siz gedin ora, mən nəticəsini görərsiniz. Deyərək, özü yaxınlaşıb, mən onun sözünə inanıb bölməyə tərəf addımladım.
Addımlayıb orada gözlə dedi. Bir yarım saat gözləyəndən sonra qapının ağzında dedi, gözləyəndən sonra gördüm bu xanımı. Bu o xanımı içəri saldılar. Sona xanımı. Mən dedim, sən niyə gec gəldin? Dedi, qollarını göstərdi ki, məni dövdülər bayırda, təzir göstərirlər. Dedim, kimin idin? Dedi, mən orada tək idim. Dedim, bəs Aliyyə xanım hanı? Dedi, Aliyyə xanım da orada durmuşdu, dedi ki, orada danışırdı. Qayıdı buna, dedilər ki, sənə demirik gözlə. Bu da deyir ki, gözləyirəm də oturmuşdu orada. Mən daha doğrusu ona bildirdim ki, Abşeron polisinə məni həvalə eləmə, dejon istədən, məni nə məqsəd üçün bura salırsınız? Dedi ki, reis sənə kömək eləyəcək də. Mən də dedim ki, reisə, əgər Abşeron polislərindən, quldur dəstədir Abşeron polislərindən, təkrar məni bura getirib, təkrar Abşeronu aparıb, Zülfüqar Məmmədov kimi, rüşvətxorun başında duran, quldur dəstənin başında duran RTŞ-nin reisi təkrar məni onun qəbuluna göndərib, orada məni döyüb o, padvala salacaqsa, zoraqlığı eləyəcəksə, rüşvət alıb cinayətkar dəstəyə havadarlıq eləyib, təkrar mənə yenə orada təzir göstərəcəksə, ruh xəstəxanaya göndərmək məqsədini göndərirsə, mən buradan çıxıram. Dedi, ayıb deyil, Lətfə xanım, siz mənim xalamsınız, heylə bir şey olmayacaq. Mən doğrudan inandım. Otur gözlə burada, sona xanımı qəbul eləyim dedi, sonra səni qəbul edəcəm. Nəticə nə oldu? Nəticə oldu ki, bunu qəbul edib, yalandan neysə deyib sona xanımı yola saldılar. Məni içəri qəbul edəndə dedi ki, artıq saat 9-un yarısıdır. Dedim ki, siz özünüz buradan dedim, birbaşa evdəki kənar şəxsləri, evimi zəbt edən pozğun, mənə yuva açanları çağırda bilərsinizmi? Mənə cavab edin. Dedi, xeyr. Get səhər saat 11-də gəl, mən söz verirəm. Dedim, 11-də də səhər saat 11-də dedi, səni burada indi kiminə çalışdıram? 11-də dedim, buradan adam nümayəndə əməkdaş verəcəksiniz ki, dedim, birbaşa evi yuva eləyənləri çıxardasınız, cinayətkarlar, az yaşlı qızımı məktəbinə təminləyim, evimə girim. Dedi, hə, bugün səhər saat 11-12-in yarısında oraya gələndə dedim ki, şəxsən reisi buranın, Elsəvər müəllim məni bura çağırıb, səhər növbəsində olanlara tapşırıb, gün orta növbəsini qəbul edənlər, buraxın məni. Dedi, deyə əlaqə saxlayım. Əlaqə saxladı. Dedi, yanımda adam var, etiraz elədi. Yanındakı adamı da gözlədim. Təkrar qəbuluna düşmək istəyəndə dedi ki, axırtıq Elsəvər çıxıb getdi. Mən də dedim, bu imiş də fırıldağı elə Elsəvər müəllim. Sağollaşdım, oradan çıxdım, bir daha dedim, mən bu bölməyə gəlsəm, şəxsən dedim, mən dedim, bu bölməyə gəlsəm, dedim, öz adımı dəyişəcəm, dedim. Burada dedim, reislər özü aldadırlar, prokuror özü aldadır, dedim. Biz dedim, bu Azərbaycan Respublikasında kimi aldana, hoqlarımızı kimdən tələb eləyək deyib, qapını çırpıb çıxdım bayraq.